Salamlayıram. Da məni tanıyan tanıyır. Buradan Ruslan Cəlilova deyirəm ki. Fikir verin özdə Ruslan Cəlilovun bir sirrinə sifətinə baxın. Görün o. Həqiqə o eşşəyə oxşuyur. Türkülər o eşşək deyir o şeyə. Hə, onun dişi bunda yox. Ay Ruslan. Namusdan, qeyrətdən danışan pis Ruslan. Sən döydün mü deyən ki, arvadınla da o ögüy bacın, ata bir bacın dalaşırdı. O Səlyanlının qızı sadını almışdı, güy işini azaldacaqlar. Onu tez satılıb pulu karta vurulsun deyə faray salanda. Özün də biz eşidişi də da qulaq danışırdıq. O biri telefonda bacının, arvadın sən qoşulub nələr deyirdin. Sonra da qayıtdın dediğini, Miri şeydi, amma nə eləmişəm, cavan elə bir yerdə yaşayanda, lap o şox vaxtı, biraz haiküyü olanda, ona dedi, o zaddan eləmişəm. Öz bacısınla, nə olsun, ata bir də olanda adamın bacısıdır da, ya fərqi nədir, bacı-bacıdır. Sən özün, öz bacını onunla fəxr eləyirdin, cin, uzad eləyibsən, da bir yerdə hayhuy eləyibsiniz. Sən belə üz gözündən görən uğraşsan, arvadını Çaskoviyə verən şərəfsiz. Sən indi oturub İlqar Hacıyevdən, ondan, bundan, hamıya. Nədir? Uskoç ədalətdən beləsən pul aldın, özün deyirdin şeydə olanda da, Bakıda işləyəndə də ona iş verən olmuşdum. Hə. O, özün onun o Nərmanov deyirdin, nə bilim nə deyir, nə dəsə işləyibdi orada, Mavin işləyib, Nağarov. Ondan belə, sonra onun, ondan da pul dilənirdin. Hə, sənin nə da, sağa baxanların ağlı yox deyil. Bilmirəm, pesiyə, pesi Ruslanın nəyinə baxırlar, bir qeyrətə. Sən İlqar Hacıyevin iş sıçdığı pox dolanmazsan, pesi. Sən insansan.